Deməli, darxanda məni axtar. Darxırsam belə vaxtar, biləsən ki, darxanda sən üçün də darxan var, qəm içində darxan var. Bu şəhərdə məni axtar, küçələrdə məni axtar. Sakit ağla, zilə çıxma, pərdə-pərdə məni axtar, göydə yerdə məni axtar. Bilirəm, tənha qalıbsan, həsrətimdən qocalıbsan, dönməyirsən inadından, qəlbinə daşmı sıxıbsan, bilirəm ki, darxıbsan. Gəl görüş yerimizə axtar, olmasam gəl bizə axtar, desələr yoxdur, ölübdür, yenə düş bir izə axtar, nəsə bir möcüzə axtar. Baxça bağda məni axtar, göz qulaqda məni axtar, demə yuxularıma gəlirsən, boş otaqda məni axtar, gir yataqda məni axtar. Harda olsam yetərəm mən, yollarında bitərəm mən, şairəm, kövrəyəm ey gül, küstürəndə itərəm mən, indi səndən betərəm mən. Qəmli gündə məni axtar, mən üçün də məni axtar, uzağa gedməmişəm ki, ürəyində məni axtar, öz içində məni axtar. Məni hər yerdə gir axtar, fikrin harda gəzir axtar, bir gün əlbət tapacaqsan, tapa bilsən itir axtar, məni hər dəqiqə bir axtar. Bilirəm, sən də bilirsən, sən də mən tək üzülürsən, məni axtar darıxanda, sevdikcə çox sevilirsən, belə lap xoşuma gəlirsən.